Ermənistanın Sönük vilayetinin Şurnuxu kəndində 12 evin olduğu ərazi Azərbaycana təhvil verilib. Bu haqda Gorus icmasının rəhbərinin muavini Minua Ofsepyan Sputnik Ermənistana açıqlamasında məlumat verib. Kəndin Azərbaycana aid hissəsində girişə nəzarət məntəqəsi qurulub. Kənd nümayəndəsi Akop Arşakyan kəndlilərin son əşyalarını yığdıqlarını deyib. Erməni sərhədçiləri bir neçə rus sülh məramlısı ilə birlikdə kəndlilərə təhvil verilən ərazilərə keçməməyi tapışırıblar. 12 evin yerləşdiyi ərazi Qubadlı rayonunun ərazisində yerləşir.